Ölkəmizdə hicama üsulu ilə bədəndən çirkli qanın xaric edilməsi prosesinə maraq artıb. Artıq bir çox xəstəxanalarda bu proses steril şəraitdə həyata keçirilir. Belə ki, bel nahiyəsi işarələndikdən sonra çərtilir və vakum bankalar vasitəsilə bədənin çirkli qanı oradan xaric edilir. Həkimlər bu müalicə üsulunun insan sağlamlığına bir çox faydalarının olduğunu bildirirlər. Hicama proseduru qədim zamanlardan dövrümüzə kimi gəlmiş olan təbii müalicə üsuludur. Daha təkmilləşmiş formada həyata keçirilir. Qan təzyiqi, qanda olan mikrobların, şəkər xəstəliklərində, qaraciyər yağlanmasında, hətta reumatizmalarda belə faydalı prosedurdur. Sonra bədən səpkilərində, yəni fikir versəz, pasientin bədənində də səpkilər var. Səpkilərlə bağlı müraciət edib. Həkim kosmetoloq Lala Əhmədovanın sözlərinə görə, hicamanın edilməsi zamanı qanla təmas olduğu üçün qana mikrobun keçməsi ehtimalı çox yüksəkdir. Ona görə də bu prosedur mütləq steril şəraitdə edilməlidir və avadanlıqların təkrar istifadəsi yol verilməzdir. Hicamanın heç bir zərərli tərəfi yoxdur. Hər bir pasientin üstündə aparıla bilər, yaş məhdudiyyəti də yoxdur. Kiçik yaşlardan böyük yaşa kimi aparıla bilər. Bu proseduru bəzən ev şəraitində edirlər, steril olmayan şəraitdə edirlər və qeyri-professionallar tərəfindən edilir. Məsləhət görərdim ki, bunu mütləq steril şəraitdə etsinlər və mütəxəssislər tərəfindən. Bu proses həftədə bir dəfə olmaqla 3 seansdan ibarət olur və qiyməti 100-150 manat arasında dəyişir. Hicamanın ilin bütün fəsillərində edilməsi mümkündür. متكبر يا خالق يا بارئ يا مصور